Yani doğrudan da Emin Sabitoğlu'nun sevilmeyen mahnısı yoktu. Doğrudur. O kadar güzel İnsanın yazıp o kadar qəlbinin güzel. sarı simine toxunur onun bəstələri. Və indi də onun bəstələrindən birini dinləyəcəyi Pərviz Abdullayevin Pərviz ifasında Abdullayev bayaqdan o kadar başlayıp Sabahınız oxumağa səhər tezlənən dayanmaq bilmir. Çünkü doğrudan da mahnılar çox gözəldir və Pərvizin də repertuarında biz çox rast gəlirik. Tez-tez ifa eləyir Emin müəllimin mahnılarını. Aha. Buyur Pərviz, bugün de canlı ifa eləyəcək Elvin, bizim için. Elvin Fəridli de onu piyanoda müşayiət eləyəcək. Dinləyək sizi dostlar. Çok güzel, Mühteşem. Çok güzel. Teşekkür ederim. En çok sevdiğim ifalardan biridir Günay. Bunu...